Po drugą Saf, halallıqla ət və süd məhsulları. Green Home Construction. Bizim ev mebel şəhəri. 1-2 Döner Shop. Ucuz ətin şorbası olmaz. Bəs kababı necə? Paytaxtda 3 manata satılan kabablar hansı ətdən bişirilir? Onlayn səbətlərin boşalma səbəbləri. Türkiyədən onlayn geyim sifarişləri azalıb. Məsələnin dərinliyini öz arşınımızla ölçəcəyik. Ehtiyat igidin. Ehtiyat hissəsi avtomobilin yaraşığıdır. Ehtiyatlı olun. Alınan bəzi maşın detalları geri qaytarılmır. Bu işlərə baş qoşanlar başını işə salacaq. Yaxın 5 ildə hansı ixtisaslar ləğv olunacaq? Bu və digər EPT xəbərləri sabah 7-də xəbər ertəsi informasiya şousunda. Yayımın baş sponsoru Abşeron Ticarət Mərkəzi. Xüsusi sponsor Baku Electronics, City Park Mall. Sponsorlar Neyrocərrah Kərəm Bıkmaz, Prestige S Tədris Mərkəzi. Yayımın xüsusi sponsorları Abşeron Ticarət